iki cumhuriyetimizi bir grup çocuklarımız bizi o tarihe götürecek. Ecdat izi adlı bir sunum sunacaklar. Okuyucularımızdan Hemzi Nur Muhammed, Selman Mevlan, Ayşe Öz Uygur. Bunları sahneye teklif kılsak. Esselamu aleyküm hürmetlik ustazlar, akahediler, sevimli küçük dostlar, yakşı misiler. İki Cumhuriyet bayramlarına mübarek olsun. Bu kutluk günde hemimiz ötmüştüki şanlık tarihimize kayıtıp, kuruluş adıda turatkan iki cumhuriyetin hayacını birle yaşap baksa kandak deysiler. Undaqda iki cumhuriyetin kuruluşudaki kıymetlik iki mihminimiz bolgan, mühterem Sabit Damolam ve İlhan Töre bolarımızı sahnige teklif kılsak. Undaqda mühterem bolarımız sahnige merhamet. Assalamu alaikum aziz halkımız. İki Cumhuriyet bayramlarına mübarek olsun. Sizlerin bu iki Cumhuriyet bayramlarına mübarek olsun. Hani merhamet. Mana mühterem Sabit Damolam ve İlhan Töre boğularımızı öz gözümüz bilen körüp durupdimiz. Aldı bilen mühterem boğularımız, kıymetlik vaktinler içinden vakit çıkarıp bu programımızga kadem teşrif kılganlıkınlarga köptün köp rahmet. Men aldı bilen mühterem Sabit Damolam boğumuzun tercüm hali ve tarih bitirdiki ölçmez töpeleri hakkında kısaca tanıştırıp ödeyim. Mühterem boğumuz Sabit Damolam 1883 yılı Atış'ın Azak kentide ticaretçi ailesi de dünyaya gelgen. Dəslepki dini terbiyini alğandın kiyin Kaşkardaki Xanlıq Medresi'de ilim təhsil kılgan. 1910 yılıdan 1914 yılı gıca Buxarada ilim təhsil kılgan. Vətənge qaytqan din kiyin mütəəssiblik, xurapatlıq və xristiyan din tarqatqıçılırıqa qarşı kürəş qılğan. 1924-cü ili Abduqadir Damolam qastiləb öldürülgən din kiyin suiqastirlərinin nişanı Sabit Damolamı mərkəzləşgən. Bunu səzgən Sabit Damolam Həcgə biriş banisi bilən Qulcığa qaytib kilib Şirin Kalam namlıq məşhur əsrini yazışqa başlayan və 1927-ci ili Taş Mətbəədə əsrini nəşirdən çıxarğan. Xoş Sabit Damolam boğam, sizin millətimizə qoşqan başqa töhfələrini öz ağızlardan anlap baxsaq? Boludu. Bunların hamısı mənim qılışqa digişək işim boğam. 1931 yılı 14 yaşlık oğlum Abdullah'ı ilip dünya vaziyetini gözetip giriş için avalı Rusya. Ondan gün Türkiye arkalık hacge vardım. Her seferini tamamlandıkken Hicaz, Mısır, Hindistan kadarlık caylarını ziyaret kıldım. Şu devirde, şu diyarlarda ötken meşhur İslam alimleri bilen sohbet ilip vardım. Bunların hepsi kuruluş aldı da turgan Şarkı Türkistan İslam Cumhuriyetimizin aldın tayarlıklarıydı. Sabit Damolam boğam, bizge pat yakında dünyaya kildiğin cumhuriyetimizden kuruluş aldıdaki hayacınızı kısaca sözle birem siz. Boludu. Bu minin hayatımdaki en bahtlı günüm bolup kalıksı, 1933 yılı 11. ayının 12. günü Tümen Deryası boyuda Şarkı Türkistan İslam Cumhuriyetini resmi halde kurup bu kişinin millet geçişi de batmakçımız. Bu kutluk günü 7 yaşından 70 yaş kişi bolgan Bağırlık Şarkı Türkistan halkı bilen birlikte tebrikçimiz. Bu gün halkımızın yıllarca fidakarlık birişlerinin neticesi müstakillik halbisi bilen mükafatlanan tarihteki unutulmaz gün unutulmaz bir gün bulup kalgısı inşallah. Bu planlarınızda anlap hakikaten bu göz yaşlarımı tutup alamadım. Milletimiz için sərf kılgan ecinizden uluğ Allah razı olsun. Biz çokum sizden kütgen ümidinizi aklaşka atırışımız. Hürmetlik mihmanlarımız, növette ikinci kıtımlıq cumhuriyetimizden kurgucisi bolgan İlhan Töre boğumuzu sahnige İlhan Töre boğumuz bilen söhbet ilip barmakçımız. Esselamu aleyküm İlhan Töre boğa, programımıza hoş gelpsiz.
Vəleykum əssalam, xoş buldum. Aldı bilən sabit dam olan boğumuzu oxşar, sizinin şanlıq həyat keçirmişlərinizini öz tılınızdan anlap ötsək. Əssalamu aleykum, qımmətli Qazirul. Mən İlixan Törə, 1944-cü ili 11-ci ayının 13-cü günü 2-ci qidim qurulğan Şərqi Türkistan Cumhuriyyət rəisi. Mən 1885-ci ili Qırğızstanın Balasağında dünyaya gəlgən mən. Minin millətim Özbək. Mini tarixi kitablarda mərifət pərvər, dini alim və ustad deyib dəb tərbləşirəm. Türk dünyasının ata yurdu bulunan Şərqi Türkistan, Xitay və Rus basqınçılığından qutulduruş, İslam və Türk topraqlarında müstəqil bir dövlət quruş, minimum bir kişilik məcburiyyətim bolğanlığı üçün bu haqq davada bütün gücüm və imkanım bilən xidmətdə buldum. Əfsus, Xitay Rus xainçallatları astırtın til biriktirib, 1946-cı ili mini Özbəkistan qayıb gedib, ta ki 1976-cı ili Rabbimin dərgahına qaytıqca bolğan arlıqda qatlıq nəzərbət asıda yaşadım. Minin Tarixi Muhammed isimli kitabım və üstümgə alğan Şərqi Türkistan Cumhuriyyət davasını sizlərdək izbəsarlarına amanət qıldım. Amanətkə iyə çıxanlıqlar üçün sizlərin için qalbimi tərikləyimən, sövümlük əvlətlərim. Biz bu sizgə köptin köp təşəkkür etimiz boğa. Sabit dam olan boğumuz və siz hər iki ilanlar ələm və qaləmdə tan yetişkən ilim igiliri ikənsilər. Millətimiz silərdək sərkərdiliri bolğanlıqıdın, mən göp əxirlindu. Yoxsa balam, əksiyə bu qılğanlarımız əziz millətimiz üçün azlıq qılıdı. Düşmənlərinin mağa qurğan, qıltaqları, mal dünya, əməl mənsəb, azdırışları aldı da hər zaman uşar buldum. Hörmətlik sabit dam olan boğalarımı uşundaq. İnsanın, vətininin və millətinin müstəqilliyi dünyadakı hər qandaq baylıq və mərtüydün bu qimmətlikdir. Rəhmət İlxan Törüboğa, hörmətlik mihmanlarımız, barlıq könlük söhbətlərinin mu bir xatımsı bolğundək, bugünkü bu qimmətlik söhbətimiz mu axırlış aldıda turmaqda. Amma bu söhbətimiz bunun keyinki nurğunluğan qimmətlik söhbətlərimizin müqaddimisi bolub qalğısı inşallah. Axırda bu qımmətlik söhbətimizni Sabit Damolan və İlxan Törəb olarımızdan xalqımızga yetküzməkçi bolğan yürək sözləri bilən axırlaşdırsaq. Allahın dəsturğa açın isin işin pəydi gəldi. Biz bu hayatqa qaqşab, izilib yaşandın. Allahın yolda kürəş qilib. Cinimiz, qinimiz, milimiz, mülkümüz, vicdanımız, gururumuz bilen güreş yoluna atılışımız lazım. Mana bu bizim diriliş yolumuz, ümit yolumuz, erkinlik yolumuz, müstakillik yolumuzdur. Bir milletin öz hükümeti kolda bulmaydıken, patatesi yok koylardak, yurt kuş böllerge, yem bulup, mumkarızlıkta yok buldu.